Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Videoya keçməzdən öncə kanalımıza abunə olaraq, şərhlərdə öz fikirlərinizi bizimlə bölüşün. Masallı rayon Mərkəzi Xəstəxanasının baş həkimi saxlanılıb. Bərdə Şəhəri səhifəsinin məlumatına görə, bugün baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı xəstəxananın baş həkimi Eşqin Əliyev tutulub. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, qeyd olunan faktla bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik.